Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Nəfəs özünü apara bilmir. Milli Az, Bakı Vaxtı Az'a istinadən xəbər verir ki, bu sözleri rəqqasə Agün Babayeva Xəbərim Var verilişində deyib. Agün nəfəs haqqında sirlərin üstünü açıb. Məşhurluq həməşə olmur, amma insanlıq olur. İndi biraz tanına bilərsən. Bu çox gözəldir. Uğruna sevinirəm. Yaxşı ki tanındın, yadındadır. İlk dəfə mənim paltarımı geyinib getmişdin. Məni ad günündə görüb ötəri salam verir. Sizə xoş olar bu. Səni işə düzəltdim mən. Ondan sonra qabağa getdin. Restorana düzəltdim. Paltarımı da verdim. Nəfəsdən küsmüşəm. Məşhur olmamışdan qabaq gəlib öpüb qucaqlayırdı. Hörmət etmək lazımdır. Özünüzü yaxşı aparın.